Raykor Sığla! NATO ölkələrinin kəşfiyyat xidmətləri xarici döyüşçüləri Ukraynaya göndərir. Bu iddia ilə Sivir nəşri çıxış edib. İddia edilib ki, Suriyanın Ətdanf bazasında təlim görən döyüşçülər Ukraynaya göndərilir. Xatırladaq ki, bundan öncə Qərb mediası Bəşər Əsədin muzlu döyüşçüləri Rusiya tərəfdə vuruşmaq üçün Ermənistan üzərindən Ukraynaya göndərdiyini yazmışdı. NATO'nun baş katibi Jens Stoltenberg, alyansı üzv olan ölkələrin xarici işlər nazirlərinin Belçikanın paytaxtı Brüssel şəhərində baş tutan fövqəladə iclasından sonra keçirilən mətbuat konferansında deyib ki, münaqişənin Ukrayna sərhədlərindən kənara çıxmasının qarşısını almaqla bağlı bizim məsuliyyətimiz var. Əgər münaqişə Ukrayna sərhədlərindən kənara çıxsa, bu daha dağıdıcı və dəhşətli olacaq, daha çox itkilər olacaq. Bütün bunlara görə biz belə ağırlı, çətin bir qərar alırıq, ən sərt sanksiyaları tətbiq edirik. Ukrayna ordusuna güclü dəstək veririk, lakin eyni zamanda bu müharibəyə birbaşa müdaxilə etmirik. Putin Ukraynadakı müharibəni dərhal dayandırmalı və bütün qüvvələri qeyd-şərtsiz Ukraynadan çıxarmalıdır.